Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. İkinci Qarabağ müharibəsində Ermənistan tərəfində döyüşən muzlular arasında Rusiya, Gürcüstan və İran vətəndaşları da var. Bunu Baş Prokurorun xüsusi tapşırıqlar üzrə böyük köməkçisi, kiçik ədliyyə müşaviri İlqar Səfərov Ermənistanın 2020-ci il oktyabrın 11-də Gəncədə törətdiyi terrorun ikinci il dönümü ilə bağlı keçirilən dəyirmi masada çıxış edərkən deyib. O bildirib ki, vətən müharibəsi dövründə hərbi cinayətlər Azərbaycan ərazisində törədildiyinə görə bunu edənlər barəsində ölkəmizin cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayətçilər başlanılıb və günahkarlar məsuliyyətə cəlb olunacaqlar. Səfərov söyləyib ki, müharibə vaxtı Ermənistan tərəfində döyüşən muzluların bir qismi müəyyən olunub. Onlarla bağlı cinayətçilər başlanılıb. O, qeyd edir ki, istintaq olunan cinayətçi çərçivəsində həm sosial şəbəkələrdə erməni hərbi siyasi rəhbərliyinin açıq terror çağırışlarına, həm də terrorla bağlı bəyanatları əməliyyat orqanlarımız tərəfindən fiksə edilib. Onlarla bağlı istintaq orqanları qərarlar qəbul edib. Azərbaycan hazırda bu qanun qarşısında cavab vermələri üçün əlindən gələni edir. Qeyd edim ki, bu şəxslərin kimlikləri Azərbaycanın aidiyyatı qurumları tərəfindən müəyyən olunub. O şəxslərin Azərbaycan qanunları qarşısında cavab vermələri tələb edilir. İlkin olaraq tərəfimizdən aparılan müəyyən istintaq yolları ilə bu məlumatlar əldə edilib. Biz bununla bağlı 44 günlük müharibə dövründə də məlumat vermişdik. Tərəfimizdən istintaq orqanları tərəfindən muzlu şəxslərin şəxsiyyətləri müəyyən edilib. Onlar arasında Rusiya, Gürcüstan və İran vətəndaşları da var. Biz onları əməliyyat yolları ilə müəyyənləşdirmişdik. Bəziləri axtarışa verilib. Bu istiqamətdə işlər davam etdirilir. Bir mənalı olaraq, onlar Azərbaycan qanunvericiliyi qarşısında məsuliyyətə cəlb olunacaqlar. Həmin muzlu şəxslər ümid edirlər ki, zaman keçəcək, unudulacaq. Lakin bu belə deyil. Bu müharibə cinayətidir. Unudula bilməz. İstəyimiz odur ki, beynəlxalq ictimaiyyət bizə qarşı təzyiq etdikləri kimi təqsirli şəxslərə də qarşı təzyiqlər etsinlər. Törədilən bütün əməllərə hüquqi qiymət versinlər deyə Baş Prokurorluğun rəsmisi vurğulayıb. 8 oktyabr 2022-ci il tarixdə günorta radələrində Masallı rayon polis şöbəsinin iki əməkdaşı, İctimai Təhlükəsizlik Bölməsinin rəisi polis mayoru Xəzər Şahbazovla əməliyyatçı polis mayoru İlqar Qasımovun arasında mübahisə olub və nəticədə silahlı insident baş verib. Bunu jurnalist Əfqan Sadıqov sosial şəbəkə hesabındakı paylaşımında yazıb. O bildirib ki, daha sonra Qasımov Şahbazova atəş açıb. Polis şöbəsinin içərisində baş verən mübahisə zamanı Xəzər Şahbazov İlqar Qasımovu küçə söyüşləri ilə təhqir edib. Əsəbləşən Qasımov Makarov tipli Tapya silahından Xəzər Şahbazova 3 dəfə atəş açıb. Lakin əməliyyatçı polis serjantı Zamin Kazımovun müdaxiləsi nəticəsində atılan güllələr hədəfdən yan keçib. Hal-hazırda polis şöbəsinin rəisi Azay Ağayev və rayonun prokuroru Vəli Mustafayev baş verən insidenti örtbasdır edilməsindən ötürü şəxsi heyətlə ciddi iş aparır. Aldığımız məlumata görə polis mayoru İlqar Qasımov oktyabrın 8-də polis şöbəsinin əməliyyat qrupunda olub. O, Əfqanistan da 1-ci Qarabağ müharibəsinin veteranıdır. Masallının Qızlavar kəndində yaşayır. Xəzər Şahbazov isə əslən Yardımlı rayonundadır. Masallı və Yardımlı rayonlarında kriminal qruplarla yaxın əlaqələrinin olması barədə söz-söhbətlər dolaşır deyə o bildirib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru polis kapitanı Məhəmməd Rızayev açıqlama verərək bildirib ki, həmin iddialar uydurmadı və heç bir əsası yoxdur. Əslində isə oktyabrın 7-də Masallı rayon polis şöbəsinin polis sahə rəisi, polis mayoru İlqar Qasımov xidmətdən sonra ona təhkim olunmuş silahı növbətçi hissəyə təhvil verən zaman silahın dolu və ya boş olduğunu yoxlayarkən ehtiyatsızlıqdan bir dəfə atəş açılıb. Heç kim xəsarət almayıb. Hər hansı maddi ziyan qeydə alınmayıb, deyə baş inspektor bildirib. Azərbaycanda jurnalist vəsiqəsinin forması, vəsiqənin verilməsinə və ya dəyişdirilməsinə görə ödənişin məbləği və həmin vəsaitdən istifadə qaydası təsdiq edilib. Bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qeyd olunub ki, eyni zamanda beynəlxalq praktikaya uyğun olaraq jurnalistlərin könüllülük əsasında media reyestrinə daxil edilməsi nəzərdə tutulmuşdu ki, media reyestrinə daxil edilmiş jurnalistlərə Medianın İnkişafı Agentliyi tərəfindən jurnalist vəsiqəsi veriləcək. Jurnalist vəsiqəsi jurnalistlərin tanınan hüquqlarının müdafiəsi mexanizmidir.
mexanizminin təkmilləşdirilməsi və daha operativ təşkil edilməsi, onların inkişafına dəstək layihəsinin iqtisadi və hüquqi əsaslandırmasının formalaşdırılması, akreditasiya prosedurunun daha sürətli və səmərəli həyata keçirilməsinin təmin olması məqsədini daşıyır. Jurnalist vəsiqəsinin verilməsi və dəyişdirilməsinə görə ödənişin məbləği 20 manat təşkil edəcək. Sənəddə bildirilib ki, vəsait jurnalist vəsiqəsinin verilməsi və ya dəyişdirilməsinə görə ödənişin məbləği 20 manat təşkil edəcək. Bu, Nazirlər Kabinetinin jurnalist vəsiqəsinin formasının və jurnalist vəsiqəsinin verilməsinə və ya dəyişdirilməsinə görə ödənişin məbləği və həmin vəsaitdən istifadə qaydasının təsdiq edilməsi haqqında qərarında əksini tapıb. Sənəddə bildirilib ki, vəsait jurnalist vəsiqəsinin verilməsinə və ya dəyişdirilməsinə görə Medianın İnkişaf Agentliyinin bank hesabına edilən ödənişlər hesabına formalaşdırılacaq. Sosial şəbəkələrdə oğurluğa görə şübhəli bilinən şəxsin görüntüləri müzakirəyə səbəb olub. Bu barədə blogger Nurlan Libre görüntü paylaşıb. O bildirib ki, Xətai rayon məhkəməsi tərəfindən azadlığa buraxılan şəxs polis tərəfindən yenidən saxlanılıb. Görüntülərlə bağlı Daxili İşlər Nazirliyindən verilən məlumata görə həmin məsələ ilə əlaqədar araşdırma aparılır. Oğurluq əməlində şübhəli bilinən şəxsin 36-cı polis bölməsində döyülməsi iddiaları ilə bağlı araşdırma aparılır. Araşdırmanın ilkin nəticəsinə əsasən iddiaların həqiqət uyğun olmadığı müəyyən edilib. Tam nəticə barədə ətraflı məlumat veriləcək deyə Nazirlikdən bildirilir. Bir müddət əvvəl müəllim kollektivi tərəfindən etirazla qarşılanan Şəki rayon Cəfərabad kənd tam orta məktəbinin direktoru işdən çıxarılıb. Bu barədə Şəki Zaqatala Regional Təhsil İdarəsindən məlumat verilib. Bildirilib ki, Regional Təhsil İdarəsinin əməkdaşları tərəfindən məktəbdə araşdırma aparılıb və bir sıra nöqsanlara yol verildiyi aşkara çıxıb. Müvafiq tədbirlərin görülməsi üçün Elm və Təhsil Nazirliyinə aparılmış araşdırmanın nəticələri təqdim olunub. Elm və Təhsil Nazirinin müvafiq əmrinə əsasən məktəbin direktoru Salamov Rahim İlxanoğlu ilə bağlanmış əmək müqaviləsinə xitam verilib, deyə idarədən bildirilib. Qeyd edək ki, ötən həftə sosial şəbəkədə Şəki rayon Cəfərabad kənd tam orta məktəbinin müəllimlərinin məktəb direktoruna etirazı ilə bağlı video yayılmışdı. Onlar ötən il korrupsiyaya və yol verdiyi nöqsanlara görə işdən azad olunan direktor Rahim Salamovun yenidən işə qayıtmasına etiraz edirdilər. Müəllimlər bu səbəbdən dərsə girməkdən imtina etmişdilər. Paytaxtın Sabunçu rayonu Balıxanı qəsəbəsində quraşdırılan içərisində 5405 manat olan milyon ödəniş terminalı oğurlanıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinin əməkdaşlarının həyata keçirdiyi təxirəsalınmaz əməliyyat axtarış tədbiri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri Roman Abbasov və Salih Naxzadə müəyyən olunaraq saxlanılıb. Bu şəxslər aparatı oğurlayandan sonra Balıxanı qəsəbəsindəki ərazisində sındıraraq kassadakı pulları əldə ediblər. Araşdırma zamanı müəyyən edilib ki, ödəniş terminalı həmin ərazidən Salih Naxzadəyə məxsus avtomobillə aparılıb. Saxlanılan şəxslərin terminaldan oğurluq etməsi ərazidə quraşdırılan təhlükəsizlik kameraları vasitəsilə də anbaan qeydə alınıb. Faktla bağlı Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Hadisədə iştirak edən digər şəxslərin də saxlanılması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Azərbaycan və Ermənistan sülh müqaviləsinin fundamental bəndləri üzrə razılığa gəliblər. İndi bunu həyata keçirmək qalır. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Biz jestlər edirik. Rəsmi İrəvan bu jestləri qiymətləndirməlidir deyə o vurğulayıb. Çavuşoğlu bugün regionda stabilliyin son dərəcə vacib olduğunu söyləyib. Lakin əlbəttə Ermənistanın yaşadığı travmalar var. Biz 30 il ərzində işğal etdiyi torpaqları öz torpaqları hesab edən ölkə və millətdən danışırıq. Bu savaş artıq bitib. Ermənistanın baş naziri Nikol Paşinyana Ermənistan xalqının dəstək verməsi onların sülh istəməsi deməkdir. Amma sülhü istəməyənlərin səsi daha çox çıxır. Ermənistan anlamalıdır ki, burada qalıcı sülh üçün addımlar atmaq lazımdır deyə Xarici İşlər Nazirliyi başçısı vurğulayıb. O əlavə edib ki, Bakı və İrəvan arasında son danışıqlar əvvəlkindən daha uğurlu keçib. Azərbaycanla Ermənistan qalıcı sülh sazişi imzalamalıdır. 5 əsas prinsip ətrafında anlaşma var. Onları reallaşdırmaq lazımdır deyə o əlavə edib.
Ukraynanın Zaporojye vilayetində ictimai obyektlərə 12 ədəd S-300 raketi atılıb. Bunu Zaporojye vilayet hərbi administrasiyasının rəhbəri Aleksandr Staruk deyib. O bildirib ki, avtosalonlara 2 raket düşüb, nəticədə 1 nəfər həyatını itirib. Raket hücumu nəticəsində yanğın baş verib. Təcili xidmət əməkdaşları onu söndürə bilib. Digər raketlər məktəbə düşüb. Məktəbə və ambulatoriyaya ziyan dəyib. Düşmənin əsas hədəfi infrastruktur obyektləri olub. Dağıntı və zərər çəkənlər barədə məlumat dəqiqləşdirilib. Sığınacaqlarda qalın, deyə Staruk bildirib. Xatırladaq ki, son 2 gün ərzində Ruslar Ukraynada yaşayış məskənlərini ateşə tutur. Xeyli sayda mülki insan həyatını itirib və ya xəsarət alıb. Ölənlərin sayının artacağı istisna edilmir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.